Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibəyli Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətində Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun prezidenti Aktoto Rayimqulova ilə görüşüb. Görüşdə rəyasət heyətinin yerləşdiyi tarixi mədəniyyət abidəsi İsmailiyyə binasının eləcə də akademiyanın tarixindən danışan akademik İsa Həbibəyli bu gün yeniləşmə mərhələsində olan AMİA-da aparılan elmi tədqiqat istiqamətləri barədə ətraflı bəhs edib. Fəaliyyətində Türk dövlətlərinin başçılarının tapşırıq və tövsiyələrini rəhbər tutan Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu ilə qarşılıqlı elmi əlaqələrin perspektivinə diqqətə çatdıran AMİA rəhbəri birgə elmi tədqiqat layihələrinin, kitab nəşrinin, tərcümə işinin həyata keçirilməsinin, müştərək elmi konfransların təşkil olunmasının əhəmiyyətini qeyd edərək, akademiyada bu sahədə əməkdaşlığın inkişaf etdirilməsinin vacibliyini bildirib. AMİA ilə Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu arasında qarşılıqlı elmi əlaqələrin genişləndirilməsinin Türk dünyasına xidmət sahəsində mühüm əhəmiyyət kəsb etdiyini diqqətə çatdırıb. Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun prezidenti Aktoto Rayimqulova rəhbərlik etdiyi qurumun fəaliyyət istiqamətləri nəzərdə tutulmuş iş planı barədə ətraflı məlumat verib. Elm sahəsində AMİA ilə qarşılıqlı əməkdaşlığın böyük önəm daşıdığını xüsusi vurğulayıb. Görüşdə qarşılıqlı elmi əməkdaşlığın mühüm əhəmiyyəti vurğulanaraq bir sıra fəaliyyət istiqamətləri müəyyən edilib, birgə tədbirlərin həyata keçirilməsi barədə razılıq əldə olunub. Sonra Beynəlxalq Türk Mədəniyyət və İrsi Fondunun prezidenti AMİA rəyasət heyətinin binası ilə tanış olub. 1926-cı ildə birinci türkoloji qurultayın keçirildiyi böyük akt zalına baxıb, fondun rəhbərinə binanın tarixi, memarlıq üslubu ilə bağlı ətraflı məlumat verilib. Lili Namik qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.